Herkese salam, kanalıma tekrar yeniden hoş gelmişsiniz. Bugün 5 və 6 işarəli qammaların natural harmonik melodik hallarını və həmçinin də həmin bu qammalarda əsas ütçəsilər və onların dönmələrini aydınlaşdırmaya çalışacağım. Ev tapşırığını yazdığınız dəftərlərinizi açın, gəlin başlayaq. Birinci si major, hal-hazırda ekranda görürsünüz, si majoru aydınlaşdırmaya çalışacağım. Si major və əlbəttə ki, onun paralel minoru olan sol diyez minoru düzdür. Bir daha xatırlayaq ki, majorun minorunu necə tapardaq? Kiçik tersiyə aşağı düşürdük. Si səsindən biz kiçik tersiyə aşağı düşəndə sol diyezə düşəcək, düzdür. Deməli, si majorun paralel minoru sol diyez minordur. Və si majorda da, sol diyez minorda da 5 diyez işarəmiz var. Fa diyez, do diyez, sol diyez, re diyez və la diyez. Gəlin ilkin növbədə, hal-hazırda da ekranda görürsünüz, majorun natural, harmonik və melodik hallarını bir daha yadımıza salaq. Natural halda yuxarı və aşağı gedərkən heç bir dəyişikliyə baş vermir. Harmonik halda nə olur da 6-cı pilə yarım ton bəmləşirdi. Melodik halda isə, yəni həm yuxarı çıxdığımız zaman, həm də aşağı geriyə qayıtdığımız zaman 6-cı pilə yarım ton bəmləşirdi. Melodik halda isə, majorun melodik halında isə yuxarıya çıxdığımız zaman heç bir dəyişikliyə baş vermirdi. Geriyə qayıtdığımız zaman isə 6-cı və 7-ci pilələr yarım ton bəmləşirdi, düzdür? İndi gəlin bu məntiqi bugünkü qammalara yenidən tətbiq edək, yəni major qammalarına. Si major natural halında dedik ki, heç bir dəyişiklik baş verməyəcək. 5 dənə diyez işarəmizi ifa edirik və bununla da kifayətlənirik. Yəni, si, do diyez, re diyez, mi, fa diyez, sol diyez, la diyez, si, la diyez, sol diyez, fa diyez, mi, re diyez, do diyez, si. Düzdür, bu olmuş oldu. Natural halı. Harmonik halında dedik ki, 6-cı pilə yarım ton bəmləşir. Si majorun 6-cı piləsi hansıdır? Barmaqlarınızla da sayıb tapa bilərsiniz. Yəni, gəlin sayaq. Si, do diyez, re diyez, mi, fa diyez, sol diyez. Düzdür, 6-cı piləsi məhz sol diyezdir. Açar işarələri çox olanda bir qədər diqqətli olun. Si majorun 6-cı piləsi sol deyil, sol diyezdir. Çünki orada işarə var, düzdür? Ona görə sol diyezdir. Və ona görə də həmin 6-cı piləni biz yarım ton bəmləşdirəndə, pilləni bəmləşdirəndə diyez piləsidir, düz diyez işarəsi olan bir pillədir. Ona görə onu bəmləşdirəndə olmuş olacaq sol bekar. Yəni, hal-hazırda da ekranda gördüyünüz kimi si, do diyez, re diyez, mi, fa diyez, sol bekar, la diyez, si. Bu səsini azaldım. İndi geriyə qayıdırıq. Si, la diyez, sol bekar, fa diyez, mi, re diyez, do diyez, si. İndi gəlin melodik hala baxaq. Melodik halında qeyd elədik ki, yuxarıya çıxdığımız zaman heç bir dəyişiklik baş vermir. Yəni, si, do diyez, re diyez, mi, fa diyez, sol diyez, la diyez, si. Geriyə qayıtdığımız zaman isə 6-cı və 7-ci pilələr yarım ton bəmləşir. Yəni, olmuş olacaq si, la bekar, 7-ci piləsi la diyezdir, düzdür. 7-ci piləsi la diyezdir, 6-cı piləsi sol diyezdir, si majorun. Ona görə 7-ci piləsini yarım ton bəmləşdirəndə olmuş olacaq la bekar, 6-cı piləsini bəmləşdirəndə olmuş olacaq sol bekar. Və beləliklə, si, la bekar, sol bekar, fa diyez, qalan əlbəttə ki, pilələrə toxunmuruq, yəni işarə varsa onu ifa edirik və kifayətlənirik. Fa diyez, mi, re diyez, do diyez, si. Qeyr sabit pilələrin sabit pilələrə həlli, do diyez, si, mi, re diyez, sol diyez, fa diyez, la diyez, si. Gəlin davam edək, indi baxacaq əsas ütçəsilər və onların dönmələrini, düzdür, deməli, tonik ütçəsindən başlayacaq. Si majorun tonika piləsi 1-ci pilədir, düzdür. Deməli, olmuş olacaq si, re diyez, fa diyez, re diyez, fa diyez, si. Fa diyez, si, re diyez, düzdür. İndi baxacaq, subdominant piləsi si, do diyez, re diyez, mi, 4-cü piləsi midir, düzdür. Deməli, belə olmuş olacaq. Mi, sol diyez, si, sol diyez, si, mi, si, mi, sol diyez. İndi baxacaq dominanta piləsinə. Si, do diyez, re diyez, mi, fa diyez. 5-ci piləsi fa diyezdir, düzdür. Deməli, belə olacaq. Fa diyez, la diyez, do diyez. La diyez, do diyez, fa diyez. Do diyez, fa diyez, la diyez. Düzdür, bununla da əsas ütçəsilər və onların dönmələrinə, yəni sonuncu dominant ütçəsi, dominant sextakord və dominant kvart sextakordu aydınlaşdırmış olduq. İndi isə baxacaq minora, yəni onun paralel minoru olan sol diyez minora, düzdür. Minorun ümumiyyətlə gəlin hallarını yadımıza salaq. Natural halda, majorda da olduğu kimi heç bir dəyişiklik baş vermirdi. Minorda harmonik halda 7-ci pilə yarım ton zilləşirdi. Həm yuxarıya çıxdığımız zaman, həm də geriyə qayıtdığımız zaman. Harmonik halında isə yuxarıya çıxanda 6-cı və 7-ci pilələr yarım ton zilləşirdi. Geriyə qayıtdığımız zaman isə natural hala geri qaytarırdıq. Gəlin baxaq. Deməli, sol diyez minordan söhbət gedir, düzdür. Deməli, belə olacaq. Natural halında sol diyez, la diyez, si, do diyez, re diyez, mi, fa diyez, sol diyez, fa diyez, mi, re diyez, do diyez, si, la diyez, sol diyez, düzdür.
İndi gəlin baxaq harmonikalına. Harmonikalda 7-ci pilə yarım ton zilləşirdi. Gəlin aydınlaşdıraq. Məsələn, hal-hazırda ekranda da görürsüz. 7-ci piləsinin adı fa diyezdir. Yəni pillənin özü fa diyez pilləsidir. Fa deyil, fa diyez pilləsidir. İndi fa diyez pilləsini biz yarım tonda, ümumiyyətlə, yəni bizim əlimizdə olan diyez pilləsidir. Düzdür, yəni qara pillədir. Həmin o qara pilləni və adlandırılmasına görə də diyezdir. Biz onu necə artıra bilərik? Bemol olmuş olsaydı, biz onu bekar eləyəcəkdik, düzdür. Amma bu diyez pilləsidirsə, deməli, diyez pilləsini artıranda dubl diyez olmuş olacaq. Yəni, fa dubl diyez, yəni belə olacaq. Sol diyez, lə diyez, si, do diyez, re diyez, mi, fa dubl diyez, sol diyez, fa dubl diyez, mi, re diyez, do diyez, si, lə diyez, sol diyez. İndi baxacaq melodikalına. Melodikalında 6-cı və 7-ci pillələr yarım ton zilləşir. 6-cı pilləsi isə mi-dir, yəni ağ pilləyə düşmüş olur. Düzdür, törəmə pilləyə düşməyib. 7-ci pilləsini isə artıq bilirik ki, qara pilləydi və adlandırılmasına görə diyezdir. Əgər diyez adlandırılırsa, həmin o diyez pilləsini yarım ton zilləşdirəndə biz onu dubl diyez eləməliyik. Və beləliklə 6-cı pillə əgər mi-dirsə olmuş olacaq mi diyez yarım ton zilləşdirəndə 7-ci pilləni artıq harmonikaldan bilirik ki, fa diyez idi, biz onu fa dubl diyez eləməli idik. Elədik də indi melodikalda da eləyəcəyik. Yəni sol diyez, lə diyez, si, do diyez, re diyez, mi diyez, fa dubl diyez, sol diyez. Fa dubl diyez artıq ağ pilləyə düşmüş olur da, düzdə ifa etdiyimiz zaman. Yəni harmonik bərabər səslərlə bağlı video çəkmişəm. Oradan gedib baxa bilərsiniz ki, niyə görə məsələn fa dubl diyezi məhz ağ pillə olmuş olur ifa etdiyimiz zaman. Artıq burada zaman itirmək istəmirəm. Və geriyə qayıtdığımız zaman biz bunu natural hala geri qaytaracaq. Yəni necə olacaq? Sol diyez, fa diyez. Artıq fa dubl diyez idi. Biz onu fa diyezə geri qaytarmalıyıq. Düzdür? Yəni dubl diyez işarəsi bilirik ki, x kimi yazılır. Düzdür? Bununla bağlı da, yəni alterasiya işarələri ilə bağlı da video çəkmişəm. Dubl diyez yazılanda notun qarşısında x yazılmalıdır. Amma diyez yazırıqsa normal bildiyimiz, yəni diyezə geri qaytarırıq və belə olmuş olacaq. Sol diyez, fa diyez, mi bekar. Nəyə görə mi bekar eləyəcək? Çünki o mi diyez idi, biz onu ağ pilləyə geri qaytarmalıyıq. Ona görə olmuş olacaq. Mi bekar, re diyez, do diyez, si, lə diyez, sol diyez. İndi qeyri sabit pillələrin sabit pillələrə həlli belə olmuş olacaq. Lə diyez, sol diyez, do diyez, si, mi, re diyez, fa dubl diyez, sol diyez, fa dubl diyez. Nəyə görə? Çünki qeyri sabit pillələrin sabit pillələri həll etdiyimiz zaman 7-ci pilləni harmonik halda götürülür. Minordan söhbət gedirsə. İndi gəlin baxaq. Tonika üç səssi, subdominant üç səssi, dominant üç səssi və onun dövmələrinə. Deməli, 1-ci pilləmiz sol diyez minorda nə olmuş olacaq? Sol diyez elə. Başlayırıq. Ümumiyyətlə, bir məsələni də yadımızda saxlayaq ki, məsələn, bizim ladlarda ra, şur, səgah, çahargah və s. velaxır düzdür. Həmin ladların özünə məxsus adları var. Amma Avropa sistemində bu major və minor qammalarında 1-ci pillənin adı nədirsə, həmin o pillə ilə biz həmin o qammanı adlandırmış oluruq. Yəni sol diyez minor deyilirsə, 1-ci pilləsi sol diyez. Yəni başlanğıc, yəni adını başlanğıc pillədən götürür. Və yaxud da ki, si major deyilsə, deməli si səsindən başlayır. Do major deyilsə, deməli do səsindən başlayır. Bizdə ümumiyyətlə bizim ladlarda isə biz belə deyirsə, do mayəli rastladı, düzdür? Do mayəli rastladısa ki, bu da o demək deyil ki, do səsindən başlayır. Düşüb kvarta aşağıdakı səsdən başlamaq lazımdır. Yəni bu hər iki sistem arasında bir qədər fərqliklər var. Bu major minorda sadəcə olaraq bunu yadda saxlamaq lazımdır ki, 1-ci pillə nədirsə qammada məhz o adda adlanmış olur. Ona görə sol diyez minorun 1-ci pilləsi ilə adını götürdüyü pillədir, yəni sol diyez səsidir. Beləliklə tonik üç səsi belə olacaq. Sol diyez, si, re diyez, si, re diyez, sol diyez, re diyez, sol diyez, si. 4-cü pilləsi nə olmuş olacaq? Sol diyez, lə diyez, si, do diyez. Deməli belə olacaq. Do diyez, mi, sol diyez, mi, sol diyez, do diyez, sol diyez, do diyez. Sol diyez, do diyez, mi. Düzdür? 5-ci pilləsi nə olmuş olacaq? Sol diyez, lə diyez, si, do diyez, re diyez. 5-ci pilləsi məhz re diyez olmuş olacaq. Deməli, boğazım ağrıdı. Deməli, re diyez, fa dubl diyez. Natural halda re diyez, fa diyez, lə diyez olmuş olacaq. Amma harmonik halda biz götürsək 7-ci pilləsini yarım ton zilləşdirilmiş halda re diyez, fa dubl diyez, lə diyez. Fa dubl diyez, lə diyez, re diyez. Lə diyez, re diyez, fa dubl diyez olmuş olacaq. İndi isə biz baxacağıq 5 bimollu qammamız olan re bimol majora. Düzdür, 4 bimollu qammamız lə bimol major və fa minor idi. İndi isə baxmış olacaq. Keçən dərsdə biz onu baxmışdıq. Bu dərsdə isə 5 bimollu qammamız olan re bimol major və onun paralel minoru olan nə olmuş olacaq? Re bimol səsindən kiçik tersə aşağı düşdüyümüz zaman si bimol səsinə düşürük. Düzdür, 1.5 ton, yarım ton, üstəgəl yarım ton, üstəgəl yarım ton. Düzdür, 1.5 ton biz düşmüş olacaq si bimolə. Nəyə görə bu pilləni si bimol adlandırırıq? Çünki 3 pillədir. Bu düzdür, intervallar mövzusunda bir də əgər dərs videoları çəkmiş olsam, çəkə bilsəm daha doğrusu, orada bir qədər də daha aydın izah etməyə çalışaram pillə və keyfiyyət ölçülərini.
Amma burada da belə qısa olaraq demək istədim ki, yəni kiçik tersiyə aşağı düşürük. Tersiyə məsafəsidirsə, kiçik tersiyədən söhbət gedirsə 1,5 ton və pillə sayından söhbət gedirsə biz 3 pilləni nəzərə almalıyıq. Ona görə re bemol majorun paralel minoru məhz si bemol minor olmuş olacaq. Gəlin başlayaq re bemol majordan. 5 bemolumuz var. Si bemol, mi bemol, la bemol, re bemol və sol bemol, düzdür? Yəni belə olmuş olacaq. Re bemol, mi bemol, fa, sol bemol, la bemol, si bemol, do, re bemol, do, si bemol, la bemol, sol bemol, fa, mi bemol, re bemol. Düzdür, bu natural hal idi. İndi harmonik halına baxmış olacaq. Harmonik halda nə olurdu? 6-cı pillə yarım ton bəmləşirdi. Hal-hazırda ekranda görürsünüz, 6-cı pilləsi si bemoldur, düzdür? Pillə olaraq si bemoldur. İndi həmin o bemol pilləsini, yəni qara pilləyə düşüb adlandırılması bemoldursa, həmin o pilləni yarım ton biz bəmləşdirəndə artıq dubl bemol etmiş olacaq, düzdür? Çünki pillə artıq bizə bemol pilləsidir. Həmin o pilləni bəmləşdirəndə artıq dubl bemol etmiş olacaq. Yəni belə olacaq. Re bemol, mi bemol, fa, sol bemol, la bemol, si dubl bemol, do, re bemol, do, si dubl bemol, la bemol, sol bemol, fa, mi bemol, re bemol. Düzdür? İndi baxacaq melodik halına. Yuxarıya çıxdığımız zaman heç bir dəyişiklik baş vermir. Yəni re bemol, mi bemol, fa, sol bemol, la bemol, si bemol, do, re bemol. Geriyə qayıtdığımız zaman isə 7-ci və 6-cı və yaxud da ki 6-cı və 7-ci pilləri yarım ton bəmləşdirəcəyik. 6-cı pilləsini artıq biz bilirik ki, bu si bemoldur, düzdür? Əgər həmin pillə si bemoldursa, biz onu etmiş olduq. Harmonikdən bilirik ki, si dubl bemol. 7-ci pilləsi isə ağ pilləyə düşür, do-dur. Onu yarım ton bəmləşdirəndə olmuş olacaq do bemol. Yəni, re bemol, do bemol, si dubl bemol, la bemol, sol bemol, fa, mi bemol, re bemol və bununla da yekunlaşdırmış olduq. Re bemol majora. İndi biz nəyə baxacaq? Qeyri-sabit səslərin sabit səslərə həllinə, düzdür? Deməli, belə olmuş olacaq. Mi, re bemol, sol bemol, fa, si bemol, la bemol, do, re bemol, düzdür? İndi isə əsas üç səslər və onların dönmələrini gəlin aydınlaşdıraq. Deməli, re bemol, fa, la bemol, fa, la bemol, re bemol, la bemol, re bemol, fa. Yeri gəlmişkən, iPad-in səsini azaltmışam. Ötən videolarda editləyəndə gördüm ki, çox səsi çıxır. Belə daha rahatdırmı sizə, yoxsa səsi çıxsa mı daha rahat olar? Bunun haqqında yazsanız, şayə şərh olaraq sizə necə rahat olduğunu bilərəm. İndi gəlin subəmrənt ötsəsinə baxaq. Re bemol, mi bemol, fa, sol bemol, düzdür. Sol bemol 4-cü pləstəyəni belə olacaq. Sol bemol, si bemol, re bemol, si bemol, re bemol, sol bemol, re bemol, sol bemol, si bemol. Bir qədər diqqətli olun, çünki burada artıq bemol sayı çoxalıb, qara pillələrdən çox istifadə olunur. Ona görə də qorxulası çətin heç nə yoxdur, sadəcə bir qədər diqqətli olmaq lazımdır. Deməli, dominanta pilləmiz necə olmuş olacaq? Re bemol, mi bemol, fa, sol bemol, la bemol. Düzdür, la bemol bizim dominanta pilləmizdir. Yəni, oradan qurmuş olacaq həm üç səsini və onun dönmələrini. Deməli, la bemol, do, mi bemol, do, mi bemol, la bemol, mi bemol, la bemol, do. Düzdür. İndi isə baxacaq re bemol majorun paralel minoru olan si bemol minora. Re bemol majorda olduğu kimi si bemol minorda da 5 bemol işarəmiz var. Düzdür. Deməli si bemol, mi bemol, la bemol, re bemol, sol bemol. Hallarının da necə olduğunu bilirik. Gəlin başlayaq. Deməli natural halda heç bir dəyişiklik baş vermir. Si bemol, do, re bemol, mi bemol, fa, sol bemol, la bemol, si bemol, la bemol, sol bemol, fa, mi bemol, re bemol, do, si bemol. Düzdür. İndi isə harmonik halına baxmış olacaq. Harmonik halda 7-ci pillə yarım ton zilləşir. Si bemol minorun 7-ci pilləsi nədir? La bemol pilləsi, düzdür? Bemol adlanan törəmə pilləyə düşür. Həmin o pilləni biz zilləşdirəndə bekar etmiş olacaq, düzdür? Əgər həmin pillə diyez olanda dubl diyez deyirik. Əgər, yəni zilləşdirməkdən söhbət gedirsə, əgər bemol adlanan törəmə pillə, yəni qara pilləyə düşür və həmin o pillə bemol adlanırsa, onu zilləşdirəndə biz bekar deyəcək. Yəni olmuş olacaq. Si bemol, do, re bemol, mi bemol, fa, sol bemol, la bekar, si bemol, la bekar, sol bemol, fa, mi bemol, re bemol, do, si bemol. İndi melodik halına baxacaq. 6-cı və 7-ci pillələr yarım ton zilləşəcək. 6-cı pilləsi sol bemoldur, 7-ci pilləsi la bemoldur. Yəni bu bemol pillələri yarım ton zilləşdirəndə bekar etmiş olacaq. Deməli, si bemol, do, re bemol, mi bemol, fa, sol bekar, la bekar, si bemol. Geri qayıtdığımız zaman natural hala geri qaytarıq. Yəni bemol işarələrini həmin o pillələrin qarşısına yenidən yazmış olacaq. Si bemol, la bemol, sol bemol, fa, mi bemol, re bemol, do, si bemol. Düzdür? Geri sabit pillələrin sabit pillələrə həlli belə olmuş olacaq. Do, si bemol, mi bemol, re bemol, sol bemol, fa, la bekar, si bemol, la bekar nəyə görə dedim? Çünki harmonik halında 7-ci pillə yarım ton zilləşir və geri sabit pillələrin sabit pillələrə həlli minorda daha çox dominant ötsəsində də olduğu kimi harmonik halda ötürüldüyü üçün, çünki tonikaya həlli daha yaxınlaşdırır. İndi isə əsas ötsəslər və onların dönmələrinə baxaq. Si bemol minordayıq, düzdür? Si bemol, re bemol, fa, re bemol, fa, si bemol,
Fa, si bemol, re bemol. İndi isə baxmış olacağıq subdominant ötsəsinə. Si bemol minordan söhbət gedirsə, mi bemol, sol bemol, si bemol, sol bemol, si bemol, mi bemol. Si bemol, mi bemol, sol bemol. Düzdür? İndi isə baxacaq dominanta ötsəsi və onların dönmələrinə. Düzdür? Dominanta pilləsindədir si bemol, do, re bemol, mi bemol, fa. Deməli fa-dan quracaq. Fa, la bekar, do. Nəyə görə? Natural halda belə olacaq. Fa, la bemol, do. Düzdür? Harmonik halda qurruqsa fa, la bekar, do. La bekar, do, fa. Do, fa, la bekar olmuş olacaq. Gəlin davam edək. İndi isə baxacaq 6 diyezli qammalarımıza, yəni həm majora, həm də minora. 6 diyezli major qammamız fa diyez major qammasıdır. Düzdür? Gəlin, yəni orada 6 dənə diyezimiz var. Belə ki fa diyez, do diyez, sol diyez, re diyez, la diyez və mi diyez. Natural halda belə olacaq. Fa diyez, sol diyez, la diyez, si, do diyez, re diyez, mi diyez, fa diyez. Geriyə qayıtdığımız zaman fa diyez, mi diyez, re diyez, do diyez, si, la diyez, sol diyez, fa diyez. Düzdür? 6 dənə işarə dedik. Fa diyez, do diyez, sol diyez, re diyez, la diyez və mi diyez. Mi diyezi yadımızdan çıxartmayaq. İndi gəlin harmonikala baxaq. Harmonikada 6-cı pilə yarım ton bəmləşir. Düzdür? Hal-hazırda ekranda görürsünüz. 6-cı pilləsi nədir? Re diyezdir. Diyez pilləsini bəmləşdirəndə, söhbət bəmləşdirməkdən gedirsə, olmuş olacaq bekar. Bimol pilləsini bəmləşdirməkdən söhbət gedirsə, olmuş olacaq dubl bemol. Əgər diyez pilləsini bəmləşdirməkdən söhbət gedirsə, olmuş olacaq bekar. Əgər ağ pilləni bəmləşdirməkdən söhbət gedirsə, olmuş olacaq bemol. Yəni burada diyez pilləsini bəmləşdirməkdən söhbət gedir. Burada indi 6-cı pilləmiz nədir? Re diyezdir. Yəni olmuş olacaq re bekar. Beləliklə fa diyez, sol diyez, la diyez, si, do diyez, re bekar, mi diyez, fa diyez, mi diyez, re bekar, do diyez, si, la diyez, sol diyez, fa diyez. Düzdür? İndi melodikala baxacaq. Melodikalda bir daha qeyd eləyək ki, majorda yuxarı çıxdığımız zaman heç bir dəyişiklik baş vermir. Geriyə qayıtdığımız zaman isə 6-cı və 7-ci pillələr yarım ton bəmləşir. 6-cı pilləsi artıq bilirik ki, re diyezdir. Yəni pillə olaraq re diyezdir. 7-ci pilləsi isə mi diyezdir. Yəni olmuş olacaq re bekar və mi bekar geriyə qayıtdığımız zaman. Yəni yuxarı çıxandan natural halda çıxırıq. Fa diyez, sol diyez, la diyez, si, do diyez, re diyez, mi diyez, fa diyez. Geriyə qayıdırıq. Fa diyez, mi bekar, re bekar, do diyez, si, la diyez, sol diyez, fa diyez. Və bununla da yekunlaşdırmış oluruq. Geri sabit pillələr, sabit pillələrə həlli. Sol diyez, fa diyez, si, la diyez, re diyez, do diyez, mi diyez, fa diyez. Düzdür? İndi gəlin baxaq əsas üç səslər və onların dönmələrinə. Yəni, birinci pilləmiz. Ayda görəsən, bunun səsini heç nə olmadı. Yəni, tonika üç səsini qurmuş olacaq. Tonika üç səsi və onun dönmələrini. Fa diyez, la diyez, do diyez. La diyez, do diyez, fa diyez, do diyez, la diyez, fa diyez. Dördüncü pilləsi nə olmuş olacaq? Dördüncü pilləsi si-dir, düzdür. Fa diyez, sol diyez, la diyez, si. Yəni belə olacaq. Si, re diyez, fa diyez, re diyez, re diyez, fa diyez, si, fa diyez, si, re diyez, düzdür. Beşinci pilləmiz nə olmuş olacaq? Fa diyez, sol diyez, la diyez, si, do diyez. Yəni do diyezdən qurmuş olacaq. Beləliklə belə olacaq. Do diyez, mi diyez, sol diyez. Do diyez, mi diyez, sol diyez. Mi diyez, sol diyez, do diyez. Sol diyez, do diyez, mi diyez. Və bununla da diyez majoru aydınlaşdırmış olduq. İndi baxacaq nəyə? Re diyez minora. Fa diyez minorun paralel minoru olan re diyez minora. Yenə re diyez minorda da 6 dənə işarəmiz var. Natural halda belə olacaq. Re diyez, mi diyez, fa diyez, sol diyez, la diyez, si, do diyez, re diyez, do diyez, si, la diyez, sol diyez, fa diyez, mi diyez, re diyez. Düzdür? Harmonik halda isə 7-ci pilə yarım ton zilləşir. Harmonik halını reallaşdırmaqdan ötürü birinci tapmalıyıq nəyi? Pilləsini. Re diyez minorun 7-ci pilləsi do diyezdir. Əgər do diyezdirsə, onu yarım ton zilləşdirəndə do dubl diyez olmuş olacaq. Yəni re diyez, mi diyez, fa diyez, sol diyez, la diyez, si, do dubl diyez, re diyez, do dubl diyez, si, la diyez, sol diyez, fa diyez, mi diyez, re diyez. Melodikala baxacaq. Melodikalında isə 6-cı və 7-ci pillələr yarım ton zilləşir yuxarıya çıxdığımız zaman. 6-cı pilləmiz nədir? Si-dir. Ağ pillədir və onu zilləşdirəndə olmuş olacaq si diyez. 7-ci pilləsi artıq bilirik ki, do diyezin natural halında biz söhbət gedir. Yəni natural halında tapmışdıq ki, do diyezdir. Onu yarım ton zilləşdirəndə harmonikalda do dubl diyez etmişdik. İndi melodikada da bunu tətbiq edəcək. Yəni belə olacaq. Re diyez, mi diyez, fa diyez, sol diyez, la diyez, si diyez, do dubl diyez, re diyez. Geriyə qayıtdığımız zaman natural hala geri qaytarırıq. Yəni belə olacaq. Re diyez, do diyez, si bekar, dubl diyezi diyez eləyirik. Si diyezi bekar eləyirik. Natural hala geri qaytarmaqdan ötürü. Çünki natural halında 7-ci pilləsi do diyezdir, 6-cı pilləsi si-dir. Yəni ağ pillədir. Yəni belə olacaq. Bir daha
Baxaq, re diyez, do diyez, si bekar, la diyez, sol diyez, fa diyez, mi diyez, re diyez. İndi isə baxacaq qeyri sabit səslərin sabit səslərə həllinə. Mi diyez, re diyez, sol diyez, fa diyez, si, la diyez, do dubl diyez, re diyez. Do dubl diyez nəyə görə dedim? Çünki harmonik halda götürdüm. İndi əsas üç səslər bu onun dönmələrinə. Yəni, re diyez, fa diyez, la diyez, la diyez, re diyez, fa diyez, la diyez, fa diyez, la diyez, re diyez, la diyez, re diyez. Fadiyiz. Dördüncü piyas nədir? Re diyez, mi diyez, fa diyez, sol diyez. İndi sol diyezdən quracaq. Sol diyez, si, re diyez. Si, re diyez, sol diyez. Re diyez, sol diyez, si. Düzdür. İndi baxacaq, 5-ci piyasını tapacaq. Re diyez, mi diyez, fa diyez, sol diyez, la diyez. 5-ci piyası la diyezdir. Yəni belə olacaq. Natural halda la diyez, do diyez, mi diyez olur. Biz bunu harmonik halda götürəndə la diyez, do dubl diyez, mi diyez. Düzdür. Do dubl diyez, mi diyez, la diyez. Mi diyez, la diyez, do dubl diyez olmuş olacaq. İndi isə baxacaq nəyə? 6 bimollu qammamıza baxmış olacaq. Bu da olmuş olacaq sol bimol majör. Sol bimol majörümüzdə deməli si bimol, mi bimol, la bimol, re bimol, sol bimol, do bimol işarələrimiz var. Beləliklə sol bimol majörda belə olacaq.